Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin kollektivi komitənin 20 illiyi ilə bağlı Fəxri və Şəhidlər xiyabanlarını ziyarət edib. Komitənin kollektivi əvvəlcə Fəxri xiyabana gələrək ümummilli lider Heydər Əliyevin xatirəsini yad edib, məzarı önünə gül dəstələri qoyublar. Görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da məzarı üzərinə güllər düzülüb. Sonra Şəhidlər xiyabanına gedən komitə kollektivi ölkəmizin azadlığı və ərazi bütövlüyü uğrunda şəhid olanları ehtiramla yad edib, məzarları üzərinə gül düzüblər. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı jurnalistlərə açıqlamasında Azərbaycanda demək olar ki, xarici terrorçu qruplara qoşulma halının olmadığını bildirib. Onun sözlərinə görə, əvvəllər qeydə alınanlar olsa da, hüquq mühafizə orqanlarının mətbuatın apardığı profilaktik, o cümlədən ideoloji təbliğat işləri bunun qarşısını almaqda mühüm rol oynayıb. Hazırda bu cür faktları biz qeydə almamışıq. Bu əvvəllər gedən, deməli, xaricə gedən bu cür terrorçu qruplara qoşulan adamların ailə üzvləridir. Onların bir qismi qaytarılıb, gətirilibdir. Təbii ki, orada uşaqlar və qadınlar da vardır. Bununla bağlı məxsusi bir reabilitasiya mərkəzi yaradılıbdır. Bu reabilitasiya mərkəzində dini qurumlar üçün Dövlət Komitəsinin işçiləri də burada həmin deməli, geriyə qaytarılmış ailələrlə dini sahədə işlərin aparılması, izahat işlərinin aparılmasında iştirak edirlər. Burada dəqiq rəqəmlər barədə deyə bilmərəm, amma onu bilirəm ki, Azərbaycan bu cür rəqəmlərdə çox-çox az yerdə dayanır. Yəni, az sayda bizdə bu cür hallar vardır. Ümumiyyətlə, əvvəlki illərdə də IŞİD-in terror qruplaşmalarında iştirak edən deməli, xarici vətəndaşlar siyasında bizim ölkə deməli, o burada çox aşağı yerdədir. Komitə sədri işğaldan azad olunmuş ərazilərdə dini ibadət yerlərinin bərpası istiqamətində görülən işlərlə bağlı suallarda cavablandırıb. Bu istiqamətdə ciddi tədbirlərin həyata keçirildiyini vurğulayıb. Burada hətta pravoslav kilsəsinə aid olan kilsələr də ya dağıdılıbdır, ya da onu erməni kilsəsinə çevirməyə cəhd göstərilibdir. Burada olan dini abidələr içərisində İslam aid olan müsəlman, deməli, Müsəlman dininə aid olan məscidlərin bərpası istiqamətində işlər gedir. O cümlədən Qafqaz Albaniyasına aid olan dini məbədlərə Alban Udi icmasının səfərləri təşkil olunur və həmin kilsələrin də bərpası istiqamətində addımlar atılmaqdadır. Müvafiq dövlət qurumları bu işləri həyata keçirir və əminəm ki, bu işlər yaxın müddətlər ərzində bütövlükdə işğaldan azad olunmuş ərazilərdə aparılan Abadlıq quruculuq işləri proqramı çərçivəsində tam şəkildə həll ediləcək. Mübariz Qurbanlı həmçinin dini qurumlarla iş üzrə Dövlət Komitəsinin fəaliyyət göstərdiyi 20 il ərzində ölkədə dini maarifləndirmə sayəsində ciddi təbliğat işləri aparıldığını da jurnalistlərin diqqətinə çatdırıb.